Salam əziz izləcilər, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərlə türk mətbəxinə məxsus olan midya tatlısının reseptini bölüşəcəyəm. Bunun üçün bizə lazım olan ərzaqlar bunlardır: 1 ədəd yumurta, 1 alqı stəkan bitki yağı, 1 stəkan süd, 1 stəkan su, 1 yemək qaşığı üzüm sirkesi, 1 çay qaşığı duz bir paket qabartma tozu və apardığı qədər un. Bütün ərzaqları bir qaba tökürük. Sonra unu yavaş-yavaş əlavə edib yumşaq xəmir yoğururuq. Hazırladığımız xəmirdən 10 kündə ayırıb 4 saat soyuducuda saxlayırıq. Sonra hazırladığımız kündələri qarğıdal nişastası ilə bacardığımız gedə yuxalarımızı çox nazik açırıq. Açdığımız yuxaları iki tərəfli orta hissəyə büzüşdürüb gətiririk. Sonra əvvəlcədən doğradığımız 2 stəkan qozumuz. Deset qaşığı ilə 3 barmaq aralığında yuxanın üzərinə qoyub və üzərini iki tərəfdən ruxalağımızdan örtürük. Videoda görsəndiyik kimi boşluqlardan barmağımızla sıxıb bıçaqla kəsirik. Kəsdiyimiz parçanı tərs çevirib uclarını barmağımızla sıxıb listə yığırıq. 250 qram əridilmiş kərə yağını üzərinə gəzdirib öncədən isidilmiş 180 dərəcəli sobada bişməyə qoyuruq. İndi isə keçək şərbətin hazırlanmasına. Bir qaba 3 stəkan şəkər tozu və 2 stəkan su əlavə edib ocağa qoyub qarışdırırıq. Qaynaya çıxdıqdan sonra 5 dəqiqə qaynadıb üzərinə yarım ədəd limon şirəsi sıxıb əlavə edirik. Daha 2 dəqiqə qaynatdıqdan sonra ocağın üzərindən götürüb soyulmağa qoyuruq. Sonra soyuq şərbəti isti paxlavanın üzərinə əlavə edirik. Şərbəti tam paxlavanın üzərinə tökdükdən sonra 1 saat qırağda saxlayırıq ki, şirniyat şərbəti canına çeksin. Gördüyünüz kimi, midiya tatlımız artıq hazırdır. Çox ləzzətlidir. Çinliyat alındı, çox bəyənildi. Əminəm ki, sizlər də hazırlasanız, evinizə bəyəniləcək. Xanımlar, videonu bəyəndinizsə, kanalıma abunə olmağı və like etməyi unutmayın. Sağ olun, sağlıqla qalın. Hələlik.